Salam. Mən Osmanova Suğra. Mən bu gün gəlmişəm sizin şirniyyətə. Bizim şirniyyət evi Adanalı pastacıdır. Adı belə gedir şirniyyət evimizin. Məhsullarımız hamısı, yəni ki, təmiz məhsullardandır. Şirniyyatlarımız, dadları fərqlidir. Yəni ki, hamısı əllə hazırlanır. Bizdə aparatlardan istifadə olunmur. Hamısı öz əl işlərimizdir. Yəni, müştərilərə də məsləhətdir, gəlib alsınlar, dadsınlar, dadına baxsınlar. Yəni, əminik ki, çox sevəcəklər. Mənə görə burada çox böyük təbii dizayn Fərqli dadlar var, yəni ki, həm Avropa şirniyyatları var, həm Şərq mətbəxi, yəni ki, şirniyyatlarımız var. Bizdə fərqlidir dadlar, yəni müştərilərin məsləhəti gəlib baxsınlar dadlarımızda. Görək bəzəyə formasında var, onların dizaynları özüm edirəm. Yəni, həm uşaqlar üçündür, həm böyüklər üçün, yəni ki, dizaynlarda da qatqılardan istifadə eləmirik. Yəni ki, əsasən, var ki, kimyəvi qatqılar, onları biz istifadə eləmirik. Bizdə yəni ki, fərqli dizaynlardır. Həm şokoladdan istifadə olunur, şokoladı özümüz burada təbii hazırlayırıq, yəni ki, qatqı şokoladlar deyil. Yəni, sifariş tortlarımız da olur, marzipandan götürürük. Məsəl üçün, fərqli, uşaqlar üçün də sifarişlərimiz olur. Yəni, toylar üçün sifarişlərimiz olur. Burada oturmağa da, yəni bizdə kafe mağazadır. Gəlib burada da şirniyyatlarımızı çayla, kofe ilə dada bilərlər. Xoşluğumuz şirniyyat hansıdır? Mənim ən sevdiyim ballı tortdur. Bizim burada ballı desertlərimiz var, şirniyyat, pirojna gedir bu. Ballı tortumuz var, yəni quş südü var. Onların dadları çox fərqlidir, çox qəşəkdir. Çox sağ olun, Ramon. Mən indi baxınam, görürəm ki, bunlara hər yemək dadı yüksək səviyyədir. Həm də görürəm ki, bunların dizayn göz baxır da öyrədim. Təşəkkür edirəm sizə. Çox sağ olun. Sizlərin müştəri çox olsun. Çox sağ olun, təşəkkür edirəm.